İlin dəyişməsi gözümüzün önündə yanıb-yanıb əriyən şamı xatırlatdığı kimi bir insan həyatı əbədiyyat qarşısında belə bir anı xatırladır. Son günlər sanki insanlığın payız xəzanını yaşayırıq. Amma təəssüf ki, itirdiklərimiz ağaçdan tökülən yarpaqlar deyil, mədəniyyətimizin qolu qanadıdır. Dünən isə poeziyamızın yarpağı deyil, sütunu yıxıldı desək, yanılmarıq. Mayın 7-si xalq şairi Musa Yaqub elə özünün də dediyi kimi son körpü, sonuncu keçidini keçərək əbədiyyata qovuşdu. Bir topa sevgi, torpaq rəngli, vətən qoxulu Musa Yaqubu son mənzilə yola salmağa yüzlərlə insan gəlmişdi. Onu şəxsən tanıyanlar və tanımayanlar. Şeirlərini əzbər bilənlər və şairin yazdığı sətirləri öz həyat şuarına çevirənlər. 84 yaşına cəmi 2 gün qalmış köçdü bu dünyada Musa Yaqub. Baharda dünyaya göz açan şair elə baharda da ömür gün yoldaşına qovuşdu. Məni yazan kimdir? Səni pozan kimdir? İndi sən ağdın, lağ mələksin, dünyanın bəxtəvər adamsan ki, mənim ölməyim, görün. Musa Yaqub şiirlərində həyatın özü, nəşə və kədərim, insanın xəyalları və ümidləri vardı. Doğulduğu yerin, İsmailının vurğunu idi Musa Yaqub, təbiət şairi idi. Parkinson xəstəliyindən əziyyət çəkən Musa Yaqub son illərini ağır yaşadı. Amma sevdiyi İsmaillı təbiətinin, özü kimi qocaman ağacların ruhu ilə birgə yaşadı. Olanım ötdü getdi, qalan günü sən yaşa. Bu dünya ayrılıqdır, ayrılıq başda. İsmaillı rayonunun Buynuz kəndində anadan olan Musa Yaqub öz vəsiyyətinə uyğun olaraq elə bu kəndin qəbristanlığında ömür gün yoldaşı Zöhrə xanımın yanında dəfn olundu. Atamı Buynuz qəbristanlığında dəfn elədi. Öz vəsiyyəti idi. Deyirdi ki, həmişə birdən məni başqa yerə aparmaq istəsələr, mən Buynuz qəbristanlığında məni burada dəfn eləyin, bu torpaqda dəfn eləyin, anamın, Zöhrənin yanında. Və onun bir poeması var, Köhnə dəyirmana sözüm. Deməli, orada köhnə dəyirmana, ona görə köhnə dəyirmana sözüm. O, bilirsiniz, o vaxt, o aclıq dövründə bütün bu buynuz əhli o dəyirmandan un daşıyıb, işıq daşıyıb, ruzu daşıyıb, bərəkət daşıyıb. Onun bir misrası var ömür boyu, həmişə məni yandırır, deyirdi, bu boyda yaxşılığınla yaddan çıxmısansa, ay dəyirmanım, mən unutmağa nə var ki canım. Və o dəyirman indi xarabalıqdır, sökülüb. Və onun orada deyir ki, mənim kəndimə bir vəsiyyətim var, elə o daşları versinlər mənə. Alt daşım, üst daşım bir dəyirman ol. Belə uzun bir payımadır. İnanırsınız, və bizə də dedi ki, basırandan sonra yəni o daşı gətirib sinə daşı qoyun üstümə. Yəni onun vəsiyyəti ilə oldu. Xalq şairi və xalqın şairi idi Musa Yaqub. Azadlığını qoruyan, hər misrasında vətəninə məhəbbətini ehtiramla bildirən adam idi Musa Yaqub. 2 gündən sonra onun ad gününə gələcəkdik, amma bu gün gəldik onu son mənzilə yola salmaq. Əslində, o son mənzil deyilən mənim düşüncəmə görə Musa Yaqub üçün bir əbədiyyət yoludur, ölümsüzlüyü yoludur. Musanın sözü ona əbədi yaşamaq haqqı qazandırıb. Şairlərimiz, yazçılarımız, insanlar daim Musa müəllimin gəlirdilər, ziyarət edirlər sağlığında. İndi də doğrudan çoxlu insanlar toplanıb. Həqiqətən biz əvvəllər deyək ki, Lev Tolstoyun, Şolokovun öz kəndində yaşayaraq, yaradaraq dünyada məşhur olmaqlarını görmüşdü. Ya Musa müəllim də daim bu təbiətə bağlı oldu, sadiq oldu. Bu Buynuz kəndində bu təbiətin gözəlliyindən pay aldı və o gözəlliyi xalqa çatdırdı. Musa Yaqubun yazdığı hər sətirdə, hər sözdə bir insan oğlunun özü boylanır. Ömrün kədəri, sevinci əks olunub onun yazdıqlarında. Elə şairin öz ömrü də əks olunub. Bugün bitən ömrü. Coşqun, üsyankar, ötkən və ən əsası təmiz insan ömrü. Ömrün bitsə də sözlərin bitməyəcək. Hər yeni doğulan nəsildə yaşayacaqsan şair.